tibbin insan cəmiyyəti ilə yaşıd olan bir tarixi var. Və siz də bütün fəaliyyətinizi bu sahə ilə bağlayaraq həyatınızı olduqca qədim, nəcib və xeyirxah bir işə, insanların sağlamlığının qorunması işinə həsr etmisiniz. Heydər Əliyev. Azərbaycanın dilbər güşələrindən biri olan Masallı rayonun Tüklə kəndində 1958-ci ilin aprel ayının 9-unda dünyaya gəlib. Kənddə 1975-ci ildə orta məktəbi bitirib. Mən bu evdə böyümüşəm. Uşaqlıq illərim, məktəb olabalı bütün xatirələr nə demişəmsə bu evlə bağlıdır. Elə bu həyətdə, bu ağacın şöyəsində çox oturub oxumuşam. Həmişə deyirəm ki, həkimin ünvanı onun sağaldıb yola saldığı xəstələrdir. Mənim ünvanım bütün Azərbaycandır. Mən Azərbaycan bütün regionlarından olan xəstələri müalicə eləmişəm, əməliyyat eləmişəm. Çox sağ olsun, onlar da tez-tez məni axtarırlar. Bu yaxınlarda mənim bu 60 illik yubileyimlə bağlı olaraq məktəbdə bir tədbir keçirildi. Və mən bir daha getdim, uşaqlarla görüşdüm. Uşaqlar bizim gələcəyimizdir. Mən təyinatla Tüklə məktəbinə gələndə Əlimərdan müəllim 7-ci sinifdə oxuyurdu. Elə ilk günlərdən onun çox istedadlı, unikal zeyinə malik olduğumuzu mən müşahidə etmişdim. İllər öz bəhrəsini verdiyim, çəkdiyimiz zəhmət hədər getmədi. Mən çox sevinirəm ki, müəllimlərimlə oturmuşam. Bu da mənim müəllimlərimdir. Birinci Sultan Ağa Əliyev, şair, publisist, mənim gözəl müəllimim. Demək olar ki, lap ikinci sinifdən mənə dərs deyib, ta qutarana qədər üstümdə əsib. Mənim ikinci müəllimim, Əli Sultan müəllim Rəhmətov. Mənim riyaziyyat müəllimim, ədəbiyyat müəllimim, riyaziyyat müəllimim. Bunlar bilə vasitə mənim üzərimdə əməyi olan adamlardır. Sultan müəllim, ibtidai sinif müəllimimiz olub. Bilirsiniz, həyatda indi mən nə isə elə bilmişəmsə, bunun üçün bu müəllimlərimə minnətdaram və onların qabağında baş əyirəm. Əlimərdan ədəbiyyatın dardına getsəydi elə Əlimərdan olardı. Tarixin dardına getsəydi elə Əlimərdan olardı. Mühəndis də olsaydı elə Əlimərdan olardı. Özünü Əlimərdan Baxşıyev kimi göstərə bilərdi. Bütün bacarıqları ilə, bütün təşkilatçılığı ilə. Validinin birinci borcu idi ki, övladına yaxşı at seçə. Ona bu cür yaxşı at seçməklə, onlar onu göylərə qaldırdılar. Bəli,
o Əli Mərdanın o əlləri, o şəfalı əlləri bizə şəfa verdi. Bizim həyatımız, əgər bu doğrudan fərqlənirsə, onlar üçün nümunədir. 1981-ci ildə Azərbaycan Tibb İnstitutunun müalicə profilaktika fakültəsinə daxil olub. 1986-cı ildə universiteti əla qiymətlər və adlı təqaüdlə bitirib. Mən institutda da həyatda harada olmuşamsa çalışmışam ki, özümü aktiv mövqədə göstərib. Bu insanın vətəndaşlıq mövqəyi idi və deməli, qurmaq, yaratmaq, vətənə xidmət etmək hər insanın borcudur. Bu işdə mənim müəllimlərim, xüsusilə universiteti qutarandan sonra Azərbaycan Tibb Universitetinin Urologiya kafedrasında məni bir adlı təqaüdçi kimi saxladılar və burada mən akademik İmamverdiyevin yanında uzun müddət deməli, ondan dərs almışam. Sayıram ki, mənim urologiyada müəllimim məhz İmamverdiyev Südev müəllimdir. Sonra mən Moskvada və nəhayətdə Rusiyanın Sankt-Peterburq şəhərində Sergey Borisovich Petrovla mənim həm dostu qərarlarım var, həm də mən orada bilavasitə doktorluq dissertasiyamın əsaslarını işləmişəm. Bu elm ocaqlarında aldığım biliklər sayəsində tibbdə nə isə elə ola bilsin, nə isə elə bilmişəm. Bunun üçün mən müəllimlərimə minnətdaram. Bunu nəzərə alaraq Universitet Elmi Şurası onu urologiya kafedrasında elmi işçi kimi saxlayır. Üçüncü ildə kafedranın nəzdində aspiranturanı bitirərək Azərbaycan Milli Elmlər Akademiyasının müxbir üzvü Professor İmamverdiyevin rəhbərliyi ilə namizədlik dissertasiyasını müdafiə edir və Rusiya Ali Attestasiya Komissiyasının qərarı ilə tibb elmləri namizədə alimlik dərəcəsi alır. Əli Mərdan müəllim o həkimlərdəndir ki, çox dava dərmanla xəstənin bədənini yükləməyə
mail deyil. Həmişə çalışır az dava dərman istifadə eləsin. Cərrah bıçağına lap son anda əl uzatsın. Çalışır ki, daha rahat vasitələrlə xəstəni sağaltsın, ayaq üstə qoysun və ən əvvəldə dili ilə, sözü ilə, özünün energetikası ilə, cazibəsi ilə, tövsiyələri ilə insanı müalicə edə bilir. Və istər-istəməz onunla görüşən hər xəstədə mən görmüşəm ki, nə qədər lap özün ağır hiss eləsə də dərhal bir rahatlıq yaranır. Zariyə-zariyə, inilliyə-inilliyə onun yanına gəlmiş bir adam görürəm ki, hələ o dava-dərman müalicə başlamamışdan, o ilk söhbətlərindən sonra yüngülləşir, bir daxili rahatlıq və içərisində ən əvvəl ümid yaranır. Əsl həkimin birinci vəzifəsi insana ümid bağışlaya bilməkdir. Onun şəfanın kökü buradan başlanır. 4 ilə yaxın idi ki, mən bu deyilən xəstəliklərdən əziyyət çəkirdim. Doğrusu, əməliyyatdan çox qorxurdum. Heç gümanım yox idi ki, mənə narkoz versinlər və mənə ayılır. Elə fikirdim ki, narkoz verilsə mən ömrülü yatacaq. Amma gəldim professorun yanına, Əlmər İbdan müəllim bəyinə bir söhbət elədi. Çox nəsiyyət verdi və dedi ki, gəlsən, mən sən əməliyyatı elə eləyəcəyəm ki, heç xəbərim olmayacaq. Doğrudan da elə də oldu. Onun o şəfalı əllərinin sayəsində mən bu iki xətadan eyni zamanda qutardım. Minnətdaram. Əlmərdən Baxışov uzun müddətdir urologiya şöbəsində çalışır. Çalışdığı müddət ərzində kollektivimizin böyük hörmətini qazanmışdı. Yəni, Əlmərdən Baxışov üçün yəni, saatlarla danışmaq olar. O gözəl bir insan, gözəl bir şəxsiyyətdir. Hər bir xəstəni əməliyyat eləndə müəyyən bir həyəcanlı anlar yaşayır. Bu təbidir. Mən Mansurova Zümrüd, oktyabrın 7-si qadın xəstəliyinə görə əməliyyat olundum. Bu əməliyyat gözəl alındı, uğurlu alındı. Mən bugün öz həkimimdən fəxr edirəm. İnsanın xoşbaxtlıq anlayışına verə biləcəyi çox təriflər ola bilər. Amma mənim zənnimcə Əlmərdan müəllim çox gözəl bir həkim olan, çox gözəl bir cərrah olan, çox gözəl bir alim olan, çox ləyaqətli bir müəllim olan, dost olan bu insan xoşbəxt bir şəxsiyyətdir. Ən əvvəl ona görə ki, onun yanına dərdlə gələn insanlar şəfa taparaq sevinərək gedə bilirlər. Sən insana, ən azı bircə insana ömrün boyu sən sevinç bağışlaya bilirsənsə, insanın içərisindəki dərdi azalda bilirsənsə, yükü azalda bilirsənsə, həm insan yanında, həm Allah yanında savab qazanırsan. Əlmərdan Baxışov ömür boyu savab qazanmış, insanlara ümid bağışlamış, sevinç bağışlamış, şəfa bağışlamış bir şəxsdir və onun mənim ürəyimdə çox əziz bir yeri var və inanıram ki, o insanlara və o ailələrə, o nəsillərə ki, o şəfa bağışlayıb, bu cür mən dediyim o şəfqətini paylayıb. Onların ürəyində də onun yeri var. Bu qədər ürəkdə gözəl yeri olan insan əlbəttə ki, xoşbəxtdir. Mən bu doktorun aurasının çox gözəlliyini hiss etdim. Mən demək olar ki, həyatın təzədən qayıtmışam. Təbidir ki, hər bir insan həyatdan nə qazanmışsa bunun üçün birinci növbədə öz valideynlərinə minnət olur. Mən də valideynlərimə minnətdaram və onları tez-tez kəndə gedəndə, hər dəfə gedəndə mütləq qəbirlərini ziyarət edirəm. Gələcəyi düşünən tələbələrimiz çoxdur. Onlar arasında savadlar da çoxdur. Ümumiyyətlə, mən tələbələrin gələcəyinə inanıram. Və inanıram ki, bunlar arasında
həkimlər, müəllimlər, alimlər, böyük elm adamları deməli var olacaq. Bugünkü tələbələr daha dünya görüşlüdür və onlar daha çox şey bilirlər və onlardan daha çox şey gözləmək olar gələcəkdə. Müasir Azərbaycan dünyada öz mövqeyini göstərən bir ölkədir. Ölkəmiz gözəlləşib. Təbiidir ki, bunlar hamısının müstəqilliyin sayəsində mümkün olub. İndi TİB Universitet başqa bizim gördüyümüz universitet deyil. Bu artıq ən müasir tibbi avadanlarla təhsil olunmuş bir elm müəssisəsidir. Tələbələrlə dərs keçmək, onları öyrətmək və daha güclü tibb kadrları yaratmaq baxımından bugün daha böyük imkanlarımız vardır. Bugün Azərbaycan Tibb Universitetinin cərrahi klinikasında bizim işlədiyimiz hazırki bazada əməliyyat bloku ilə tələbələrin məşğul olduğu auditoriya arasında bir əvasitə elektron əlaqəsi vardır. Bir əvasitə onlar kompüterdə aparılan əməliyyatlara baxırlar. Bu da təbiidir ki, onların gələcəkdə bir həkim kimi, böyük bir həkim kimi, yaxşı bir həkim formalaşmasında çox mühüm rol oynayır. Azərbaycanın səhiyyə sisteminin müasirləşməsinə xidmət göstərir. Və çox vacibdir ki, bu gözəl şəraitdə insanlara yüksək tibbi xidmət göstərir. İndi bunu etmək üçün bütün imkanlar var. Gözəl şərait, həm müasir avadanlıq və əsas budur ki, bu tibb müəssisələrində çalışan həkimlər və bütün işçilər insanlara, xəstələrə ən yüksək tibbi xidmət göstərsin. Əminəm ki, belə də olacaqdır. İnsan ailəsi, ətrafdakıları ilə tamdır, bütövdür. Təbiidir ki, mənim də ailəm var. Oğlum, qızım, nəvəm. Allah bütün uşaqlara can sağlığı versin. Mənim uşaqlarım, mənim oğlum Azərbaycan Tibb Universitetinin qutarıb stomatoloqdur. Qızım filoloqdur. Yəni onlarla təbiidir ki, insan zövq alaraq yaşayır. Atamın bu tibb elminə olan həvəsi mən də tibb sahəsinə götürdü və mən də ağ xalat geyinmək istəyirdim artıq. Düzdür, o öz seçimini başqa cür etmişdi, mənim özümə bıraxdı və mən stomatologiyanı sevdiyim üçün bu sahəyə ilerlədim. Amma yenə də o həmişə mənlə qurur duyduğunu deyib və ağ xalat giydiyi üçün necə sevinçli, necə qurur duyduğunu özü də mənə etiraf edib. Atamın insanlara şəfa bəxş eləməsi və xəstələrin ona olan münasibətini, ona olan sevgisini görəndə mən də onunla bir daha qürur duyuram və şərəf duyuram ki, mənim belə bir atam var.
Ulu öndərimiz Heydər Əliyev qeyd edir ki, həkimlik müqəddəs peşədir. Doğrudan da həkimlik müqəddəs peşədir. Bu insanın qanında və canında olmalıdır bu sənətə məhəbbət. Mən sevinirəm ki, mən də belə bir peşənin sahibiyəm və mənim borcum insanlara şəfa paylamaqdır.